Hal-hazırda xaricdə yaşayıram uzun illərdir. Özüm hüquq müdafiəçisiyəm. Şikayətimin əsas səbəbi Göysay rayonunda avtonəqliyyat açıq səhmdar cəmiyyətinin də baş verən cinayətlərlə əlaqədardır. Qısa olaraq bildirmək istəyirəm ki, atam İsmailov İsmail Rüstəmoğlu 40 ildən artıq həmin avtonəqliyyatda şofer olaraq işləmiş və qardaşım İsmailov Vaqif İsmailoğlu 28 il haradasa avtonəqliyyatda o da şofer işləmiş. Həmin avtonəqliyyat 580 dənə bir vaxtlar işçisi olan avtonəqliyyat bütün Göyçayın avtobusla və yaxud da ki yük maşınlarla, taksilərlə, Sleysarlarla yəni çox məşhur idi. Sadəcə çox uzatmaq istəmirəm, qısa olaraq bildirmək istəyirəm ki, 94-cü ildə biz, demək mən ora atamla bir yerdə müraciət edib rayon icra hakimiyyətinin razılığı ilə, rəsmi sənətlə və o vaxtki Mehman müəllim, avtobus nəqliyyatın müdürü müqavilə bağladıq. Orada şəxsi vəsaitimiz hesabına 80 kvadrat metr bir çörək pişirmə sexi tikdirdik. 1994-cü ildə çörək qıtlığı var idi Respublikada və böyük bir ehtiyac var idi. Uzun illər orada dövlətin vergilərini ödəyərək əmək fəaliyyəti ilə məşğul oldum. 96-cı ildə Ağadadaş müəllim həmən avtonəqliyyata müdür gələrkən 371 kvadrat metr yeri icarəyə götürdüm, boş torpaq sahəsini götürdüm. Yeni müdürdür? Yox, artıq müdür dəyişdi, Ağadadaş Mehman müəllim idi birinci, ikinci Ağadadaş müəllim. Yəni siz ərazi ikinci dəfə artırılanda, yeni müdürdür. Və 98-ci ildə ölkədə baş verən müəyyən bilirsiniz hadisələrlə əlaqələr, bir çox ticarətçilər, bir çox insanlar sıxıntılar yaşadılar. O cümlədən də məndə iqtisadi bir problem idi. Mən xarici dövlətə getməyə məcbur qaldım və həmən yeri atama verdim. Yaşlı artıq pensioner atama ki, ailəm oradan bir keçirək qazanıb dolana bilsin ki, ac qalmasınlar. 98-ci ildə mən ölkəni tərk etdikdən sonra 99-cu ildə Arif Əliyev İxtisasca şərabçı və həyətində küçələrdən butulka yığaraq sok bağlayıb satırdı. Biraz müəyyən pul əldə etdikdən sonra və müəyyən qüvvələrin sayəsində avtonəqliyyata nə cür ki, mən internetdə yaymışam, Tahir müəllim də bu barədə geniş söhbət edir. Vaqif Hüseynov deyir onun sözlərinə görə. Vaqif Hüseynov pulunu alıb gətirib ki, artıq bu buranın müdürüdür, bunu buranı buna satmışıq. Arif Əliyev ora müdür gəlir. 99-cu ildə müdür gəldikdən sonra Arif Əliyev avtonəqliyyatı qaldırmaq əvəzinə, avtonəqliyyatın işçiləri ilə mübahisələrə girir, zorla əllərindən maşınlarını alır. Həmən maşınların yenə Tahir müəllimin danışığına xahiş edirəm, girin, baxın, orada faktlarla hamısı söylənilir. Hansı şəhərlərə, Salyana, Bakıya, Qəbəliyə avtonəqliyyatın işçilərinin əlindən maşınlarını alır, baxı qiymətlərdən 8.000 dollara, 10.000 dollara başlayır satmağa. O cümlədən abadanlıqları Arif Əliyev başlayır satmağa, o cümlədən yəni başlayır hər tərəfi xaraba qoymağa, işçiləri oradan qovlamağa, səhmdarların səhmlərini qeyri-qanuni yollarla ələ keçirilir. Yəni bir çox qeyri-qanuni prezidentə müraciət edir. Prezidentə mən özüm ayın 28-dən müraciət edilmişəm, bütün onun cinayətlərlə bağlı və hal-hazırda... Məhkəmə qərarınız var mı? Yani? Hal-hazırda dedim şəkil məhkəmə, o verir məni, çox yaxşı. Yəni hal-hazırda məhkəmə prosesi gedir. Göycəl məhkəməsi o verdi, geri atdı, dedi ki, yox, bu iddialı bir məsələdir, getdi apellyasiya məhkəməsinə. Gör, nə qədər utanmadan səhmdarı, yəni yenə deyirəm, həm yeri mənim ki, indi onu elətdirməkdə məqsəd nə idi? Yerimi söhtürəcəkdi, artıq mənim ora giriş hüququm yoxdur, müdahilə eləmək hüququm yoxdur. Məni, qardaşımı, qardaşımlıq nə var ki? Özə səhmdardır qardaşım orada. Qardaşımı və bütün ailə üzvlərimizi. Bizə yaxın olana məhkəmədən qərar çıxartdırmaq istəyirdi. O da baş tutmadı. İndi apellyasiya məhkəməsindədir və mən ikinci iddianı qaldırıram apellyasiya məhkəməsindəki. Görək qeyri-qanuni olaraq mənim şəxsi vəsaiti hesabıma tikdirdiyim yeri öz balansına salıb nə cür özəlləşdirib. Hələ onun qanun çərçivəsində cavabını versin. Bunu nə cür eləyib, buna nə cür
axı avtobazdan avtonəqliyyatın planı var. Orada planda görsənir ki, bu ona aid deyil. Məndə plan var ki, icra hakimiyyəti tərəfindən verilən plan var. Orada yazılıb, Mehman müəllim yazıb ki, vətəndaşın özü tikdirdiyi yeri bina qurtardıqdan sonra icarəsini başlayacaq verməyə.